Salam qızlar, bugün qəşək şokolad yağı resepti verəcəm sizə. Özüb eləmişəm deyə çox gözəl alınıbdır, istədim sizinlə paylaşam. Gəlin başlaya bilirəm ki, məktəb başladı və uşaqlar xoşduyurlar. Baxmışam mağazada çox bahadır, 8 manatda qızlar. 1 stakan süd, 1 stakan malaka, 1 stakan şəkər, 1 stakan saxara və 1 stakan duru yağdır. Yəni, 1 stakan rastitilnəvə masla. Hamısını qarışdıram. 3 stakandan ibarətdə gördünüz. Qarışdıram. Və yarım paçka kakao attım. Necə eləmişəm, o şəkildə sizə resepti verirəm ki, yəni siz də edə bilərsiniz. Tak, süt, amma soyuq götürmədim. İlk fasonu götürmüşəm. Vanili atıram içinə. Dad üçün və yarım qalan, deməli kakao, onu da hamısını atıram. Yəni, çox da ata bilərsiniz. Kim nə qədər xoşduyursa, o qədər atın. Yəni, məndə bu qədər qalıbdır ona görə. Və bunun hamısını, əlbəttə ki, blenderinin qəşək şəkildə, deməli, vurmaq lazımdır. 1 stakan malaka, 1 stakan saxara və 1 stakan rastitilnəvə masla, paçka kakao və vanilin. Всё нужно разбавить блендером. Блендер нам керек. Blenderdən çıxıram. Qatılaşır. Baxın, özünüz də baxa bilərsiniz. Görsünüz mü? Qatılaşır. Nə qədər istəsəniz, o qədər də edə bilərsiniz. Məsələn, mən haradasa 5 dəqiqə çırpdım. Gördüm ki, uşa qatılaşdı. Yəni, soyuq südlə eləyəndə biraz gec nə isə də həll olunur. Amma mən ilıq tölmüşəm deyəm. Ona görə də, indi baxın, qızlar. Görsünüz mü? Nə qədər qatıdır. Yəni, içinə qoz fındıq da ata bilərsiniz, qəşək xırdalayıb. Yəni, hər şey elə belə də yiyə bilərlər uşaqlar. Bunu qablara töküb, qızlar, ondan sonra xaladilnikə qoyursunuz və nuşacanını yeyirsiniz. Девочки, сюда можно добавить орехи, фундук, ну что все, что захотите, в общем. Получилась очень густая масса. В холодильнике она еще загустеет и будет просто аппетитно. Приятного аппетита всем. Кыздар, бах, пеля бир кюкля у нас. Бах, пред холодильник я такой мша. Чух чузель. Ну что, сын?